Salam əziz dostlar, bugün biz Azərbaycan dili 5-ci sinif dərsindən 1-ci bölmənin 12-ci dərsini keçəcəyik. Yəni 1-ci bölmənin 6-cı dərsini keçəcəyik. Bu dərs adlandırmamız bu dil qaydaları üzrə təkrardır. Yəni o da dərsdir. Bütün 11 dənə dərsdən keçdiyimiz hər dərsdə qayda vardı. Bu qaydaları da biz oxuyurduq, əzbərləyirdik və anlayırdıq. İndi isə onları təkrarlayırıq. Gəlin başlayaq. Hansı şeiri ahəng qanunu tabi olmayan sözlər var? Balama qurban alçalar yoxdur. Balam nə vaxt əlçalar yoxdur. Balama qurban inəklər yoxdur. Balam nə vaxt iməklər burada yoxdur. Nazlamada heç bir ahəng qanunu tabi olmayan söz yoxdur. Gəlin sonra baxaq. Çiçəklər hala gəldi. Arılar bala gəldi. Nə günah elədin ki? Bu iki sətirdə yoxdur, amma günah sözü ahəng qanunu tabidir. Başıma bəla gəldi. Bəla sözü də ahəng qanunu tabidir. Bayatıda iki dənə ahəng qanunu tabi olan söz var. Ahəng qanunu tabi olmayan söz var. Günah sözü və bəla sözü. Bu iki dənə söz ahəng qanunu tabi deyil. İkinci topramıza baxaq. Hər bir sözün əvvəlindəki samiti qarşılığı ilə əvəz edib yeni sözlər yaradın. Sahib sözlərin növlərinə görə tənsib edin. Gül sözüm. 11-ci samiti qıdır. Onu çəkirik. Onun kər qarşılığı əlavə edirik. K. Qının qıdır. Deməli, kül. Kül nə deməkdir? Gəl, onu başlasam. Kül, məsəl üçün, Novruz bayramından sonra böyük tonqal yandırmışdır. Tonqaldan ancaq kül qalmışdır. Bu deməkdir. Sonra din sözü. Dinin kər qarşılığı tədir. Tin alınır. Deməli, tin nə deməkdir? Qırmızı maşın tində dayanırdı. Ya da sayır. Sonra köz sözü. Qını çəksək, onun kar qarşılığı qıdır. Göz. Göz nə deməkdir? Göz gördüyümüz, məsəl üçün gözdə göz hamı sözünü hamı bilir. Göz, gözümüz, nə ilə biz görürük, ətraf mühiti görürük. Sonra küləş. Qının yenə kar qarşılığı qıdır, ona görə olacaq güləş. Güləş nə deməkdir? Dalaş, duruş, güləş. Güləş nəyi? Dalaşmaq. Dərs. Dərs tının kər qarşılığı tədir. Tərs. Məsəl üçün, bu adam çox tərsdir. Bu adam, məsəl üçün, xayiş edirəm, qeyd şkafı yığışdır, məsəl üçün. O da deyir, yox, yox, tərsliyə eləyir. Sonra, boz. Bunun kər qarşılığı pədir. Poz. Məsəl üçün, biz burada səhv yazdıq, onu pozmalıyıq. Tanır. Tanış tənin kər qarşılığı dedi, deməli danış. Danış, danışmaq demək, cümlələr, sözlər demək, danışmaq. Üçüncü tapışımıza baxaq. Tapıltı, kombinat, dəftər, seçki, məntiq, təşəkkür, saqqal sözlərində fərqli tələffüz olan hərfi müəyyən edin. Tapıltı. Burada p, deməli, tap sözündən p hərfi fərqli tələffüz olunur. Kombinat. Burada b hərfi fərqli tələffüz olunur. Dəftər. Burada f hərfi fərqli tələffüz olunur. Seçki. Burada ç hərfi fərqli tələffüz olunur. Məntiq. Burada q hərfi fərqli tələffüz olunur. Q. Təşəkkür. O, istəyirəm, təfəkkür. Burada f hərfi fərqli tələffüz olunur. Saqqal. Burada q, birinci q hərfi fərqli tələffüz olunur. Gəlin dördüncü tapışımıza baxaq. Aşağıdakı sözlər cədvəl müvafiq sütunlarına yazın. Gəlin baxaq. Saitlə başlanan şəkilçi artıqda son samiti dəyişən, yəni saitlə başlanan sözlər şəkilçi artırdıqda son samiti dəyişən. Saitlə başlanan şəkilçi artırdıqda son samiti dəyişməyən. Gəlin baxaq. Kürk. Kürk bura gedir. Bunlar biz nömrə 1 və nömrə 2 adlandıracaq.
Deməli, nömrə 2-yə getdi. Kürk. Qaşıq. Qaşıq da nömrə 2-yə getdi. Aşıq. Aşıq nömrə 1-yə getdi. Papaq nömrə 2-yə getdi. Buruq nömrə 2-yə getdi. Çiçək nömrə 2-yə getdi. İstək nömrə 1-ə getdi. Tük nömrə 1-ə getdi. Nömrə üzr istəyirəm nömrə 2-yə getdi. Kələk nömrə 2-yə getdi. Məşq nömrə 2-yə getdi. Kəpənək nömrə 2-yə getdi. Nitq nömrə 2-yə getdi. Xalq nömrə 2-yə getdi. Soyuq nömrə 2-yə getdi. Və axırıncı müdrik nömrə 2-yə getdi. Gəlin sayaq nömrə 1 qrupuna aşıq və istək sözləri getdi. Qrup nömrə 2-yə kürk, qaşıq, papaq, buruq, çiçək, tük, kələk, məşq, kəpənək, nitq, xalq, soyuq, müdrik sözləri nömrə 2-yə getdi. Yəni 5-ci tapşırığımıza keçək. Tələffüz forması verilmiş sözlər dəftərinizdə orfoqrafik normalara uyğun yazın. Deməli, tələffüz forması ambar. Burada biz am, iki dənə tələffüz olunan və var. Ambar, pələng, pələng, iki dənə nöqtə və q, pələng. Növbəti çörək. Çörək və qışdırıq çörək. Sonra baxaq. Mürəkkəb. Burada mürək, qışdırıq və gəb. Kərpiç. Kər, p, i və ç. Və çanaq. Çanaq. Elə yazılır. Deməli, 5-ci tapşırığı da həll etdik. 6-cı tapşırığımıza keçək. Aşağıdakı sözləri ses tərkibinə görə təhlil edin. Evrika. Yəni təhlil edək. Bu tapşırıq artıq siz özünüz həll edəcəksiniz. Evrika, çaqqal, üfü, zoologiya, təbii və konferans sözlərini təhlil edəcəksiniz. Gəlin axırıncı tapşırığımıza baxaq. Vermiş nümunəyə əsasən dəftərinizdə cədvəl çəkin və sözləri vurğulu heyecanın yerinə görə müvafiq sütunlara yazın. Gəlin başlayaq. Gəlin yenə qrupları nömrə edək. Gəlin yenə oxuyaq. Verilmiş nümunəyə əsasən dəftərinizdə cədvəl çəkin və sözləri vurğulu hecasına görə müvafiq sütunlara yazın. Bu, nömrə 1, nömrə 2, nömrə 3. Gəlin başlayaq. Paris 1. Gəlin onları nömrələyək ki, biz onları nömrələrlə qoyaq. 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20,
23, 24, 25 tane sözümüz var. Gelin onları nömrəlidir. Gelin başlayalım. Paris sözü birinci grupa. Aksiya sözü birinci grupa. Volga sözü ikinci grupa. Ankara sözü birinci grupa. Novator sözü üçüncü grupa. İtalya sözü üçüncü grupa. Sumgayıt sözü üçüncü grupa. Fransa sözü birinci grupa. London sözü birinci grupa. Dunay sözü ikinci grupa. Genosit sözü üçüncü grupa. Printer sözü üçüncü grupa. Hindistan sözü ikinci grupa. Kiev sözü üçüncü grupa. Aktual sözü birinci grupa. Latvia sözü birinci grupa. Gəncə sözü birinci grupa. Yenisey sözü ikinci grupa. Yaponiya sözü birinci grupa. Galaktika sözü birinci grupa. Akvapark sözü birinci grupa. Mesinat sözü ikinci grupa. Bowling sözü birinci grupa. Taşkent sözü üçüncü grupa. Ve Aralık sözü birinci grupa. Yani şimdi grupların bütün sözlerini yendiye. Birinci grupa gelen sözler. Paris, Aksiye, Ankara. Birinci grupa gelir bütün sözler. Paris, Aksiye, Ankara, Fransa, London, Aktual, Latvia, Gence, Japonya, Galaktika, Akvapark, Bowling ve Aralık. Bütün bu sözler birinci heyece grubuna gelir. İkinci heyece grubuna hansı sözler gelir? Volga, Dunay, Hindistan, Yenisey ve Mesina sözleri ikinci heyece grubuna gelir. Üçüncü heyece grubuna hansı sözler gelir? Novator, İtalya, Sumgayıt, Genosid, Printer, Kiev ve Daşkent sözleri üçüncü heyece grubuna gelir. Tamam arkadaşlar. Növbəti videolarda görüşürük. Kanala abone olmağı, like koymağı ve dostlarınızla paylaşmağı unutmayın. Bu kanalda videolar her gün ya da gündən bir çıxırlar. Sağ olun, əziz dostlar. Növbəti videolarda görüşürük. Hələlik.